Fransa millisinin futbolçusu Kylian Mbappe PSG'de yeni uğura imza atıb. RTV klubun mətbuat xidmətinə istinadən xəbər verir ki, 25 yaşlı hücumçu Tuluza'ya 2-0 hesabı ilə qalib gəldikləri ölkə Super Kuboku maçında fərqlənməklə nail olub. Forward Park de Prince stadionunda vurduğu qollarının sayını 111'e çatdırıb. Beləliklə Mbappe PSG'nin sabiq favoriti olan Edison Cavani'ni bir qolla üstələyərək geridə qoyub.